İmişli rayonu Aranlı kənd Sadatxanov adına bir nömrəli tam orta məktəbin ibtidai sinif müəllimi Leyla Nəzəfquleyevanın sosial şəbəkələrdə yayılan videosu müzakirələrə səbəb olub. Təhsil zamanı xəbər verir ki, Moderna saytı məsələyə İmişli rayonu millət vəkili Razı Nurullayevdən münasibət öyrənib. Moderna saytına açıqlamasında Razı Nurullayev bildirib ki, müəllimin bu hərəkəti qəbul edilməzdir. Mən müəllimi də, məktəbi də, icra nümayəndəsini də tanıyıram. Məktəbin inşası üçün adiyyatı üzrə dəfələrlə müraciət etmişdim. Məktəb inşası zamanı oranı ziyarət etmişdim. Müəllim də oradaydı. Orada insanların problemi ilə bağlı dəfələrlə görüş keçirmişəm. İcra nümayəndəsi mən deyərdim ki, dövlət tərbiyəsi görmüş insandır. Çoxdandır işləyir və təcrübəsi var. Müəllimin 16 sentyabrda açılışı olmamış məktəbin həyətində o cür aksiya keçirməsi doğru ola bilməz. Çünki o məktəb Heydər Əliyev fondunun vəsaiti ilə inşa olunub. Orada açılış olmalıydı. İmişlinin Yalavac kəndində bundan qabaq məktəb açılışı olmuşdu. 17 sentyabrda isə bu məktəbin açılışı oldu. Müəllim həmin gün bunu sanki bir etiraz əlaməti olaraq etmişdi. Bu isə qəbul olunmazdır. Millət vəkili Razı Nurullayev bildirib ki, icra nümayəndəsi öz vəzifə borcunu yerinə yetirib. Leyla müəllimiyə uğurlar arzulayıram. Mənə elə gəlir ki, bu şəkildə hərəkətə ehtiyac yoxdur. İcra nümayəndəsi isə sadəcə olaraq öz vəzifə borcunu yerinə yetirdi. Çünki sosial şəbəkələr, internet, televiziyalar, müxtəlif bloqerlər bu videonu paylaşır və icra nümayəndəsini çox ağır şəkildə təhqir edirlər. Məgər bunu etmək düzgündürmü? Ağsaqqal hörmətli bir insandır. O nə etdi ki, sadəcə olaraq uşaqları asfaltın üzərindən qaldırmaq istəyirdi ki, bu şəkildə dərs keçirilməsi düzgün deyil. Doğrudan da sülh doğru yanaşma ilə bu dərs keçirilsəydi, bəlkə ona qarşı belə hərəkət olmazdı. Mən bu cür halları doğru hesab etmirəm. Təəssüflər olsun ki, hadisə bu şəkildə oldu, müəllim işdən çıxarıldı. Mən buna da üzülürəm. İcra nümayəndəsinin bu şəkildə söylənməsinə də təəssüf edirəm. Bu cür videonun çəkilməsi və müəllimin bu cür hərəkəti həm onun özü üçün pis nəticələndi, həm də hər kəsin yanında hörməti olan şəxsi təhqirlərə məruz qoydu. Bu məsələni bizdə qaldırdı, məktəb kollektivdə qaldırıldı. Amma bu işi dövlət dövlətə sağ ol deyirəm ki, dövlətin gücü idi. Aranlı kəndinin yeni məktəbidir. Bir sayılı. Bir sayılı məktəbidir. Şükür Allaha tikilir. Bu məktəbin başı biraz qeyri-qallı olub, amma şükürlə olsun Allah. Hakim çok güzel bir məktəb tikilir. Hələ 2000 Aranlı kəndinin yeni məktəbidir. Bir sayılı. Bir sayılı məktəbidir. Şükür Allaha tikilir. Bu məktəbin başı biraz qeyri-qallı olub. Amma şükür olsun Allaha ki, çok güzel bir məktəb tikilir. Hələ 2020-ci ildə burada bu seçkilər olan zamanda bu suallar qaldırılmışdır. Təbii ki, bu məsələni bizdə qaldırdı, məktəb kollektivdə qaldırıldı. Amma bu işi dövlət görür, dövlətə sağ ol deyirəm ki, dövlətin gücü ilə bax bu məktəb gözəl şəkildə tikilir. İcra hakimiyyəti də bir dəfə bu məsələləri qaldırmışdı. Amma növbəliklə və şükürlər olsun Allaha ki, bu tikilir və gözəl bir məktəb tikilir. Burada bir məktəb var idi, kəndin əhalisi böyük, çünki Aranlı kəndi doğrudan da böyük kənddir. Heydər Əliyev fondunun dəstəyi ilə 624 şagird yerli, 26 sinif otaq, 5 fən kabinəti, 209 nəfərlik yeməkxanası, 375 nəfərlik aktiv. Yəni, abadlıq işləri də ki, hər indi Allah qoysa, bax, hamısı zabor çəkilir, bu üzrə rəfət olacaq. İnşallah, sağ olsun dövlətimiz, Ali Baş Komandanımız, Mehriban xanım, əziyyəti keçən hər birinə təşəkkür edirəm. Öz kollektivimiz adından, kəndimiz adından. 300-dən çox o aksalı dediniz. Burada rayon tədbirini keçirdik. 75 nəfər. Leyla müəllimə, siz razısınız indi? Leyla müəllimə də bir ara gündəmə gəlmişdi. Bilirsiniz ki, bunun ayaq yolusu ilə bağlı bir problem olmuşdu. Təbii ki, o vaxtda bu məsələ gündəmə gəldi, danışıldı. Və təbii ki, müəllimlər dəstəyir ki, gözəl məktəb olsun. Şagirdlər gözəl məktəbdə şəraitdə təhsil alsınlar. Gənc nəslimizdir. Təbii ki, təhsil də gözəl bir yerdə olmalıdır. Və bax, belə bir məktəbin etkilməsi təbii ki, Aranlı kəndində də həm təhsilin səviyyəsi artacaq və inanıram ki, bu məktəbdən sonra hər il buradan yüksək balla inşallah Azərbaycan universitetlərinin abituriyentlərimiz qəbul olar və İmişlinin adını uca tutarlar, uca saxlayarlar. 2021-2022 tədris ilində o məzunumuz qəbul olub. Mənim şagirdlərim.
2022-2023-cü ildə də 5 il. İnşallah bu ildə 8 uşağımız, tələbəmiz Allah qoysun, tələbədən qazanacaq. Hər halda daha çox olacaq. Bəli. Yeni məktəbdə də. Biri də ki, bu məktəbin tələbəsi olacaq Allah qoysun. Allah qoysun, çox gözəl. Hamını da təbrik edirəm, buyurlar arzulayıram. İnşallah, inşallah Aranlı kəndini daha bax bu gözəl layihə münasibəti ilə təbrik edəcək olar. Hamınıza təbrik edirəm, dövlətinizə sağ olun deyirəm. Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilərim, həmkarlarım, eləcə də məni dəstəkləyənlər və dəstəkləməyənlər. Deməli, sizə video paylaşdım, yəni indi onlardan gətirmək istəyirəm. Razi Nurlayev orada bildirir ki, Leyla müəllimənin etdiyi heç bir doğru, heç də doğru deyil. Mən Razi Nurlayevdən şəklin buradan tapsam, onu da şəklin altında paylaşacağım. Sizə bildirim ki, bu söhbət nə vaxt böyüdü. Razi Nurlayev məni dəstəkləyənlərdən biri idi, amma sonradan onun dəyişdiyini hiss elədim. Heç mənə artıq dəstək də olmadı, mən ondan bir şey xahiş elədim, nə olduğunu özü yaxşı bilir. Onun üçün heç nə idi, özüm üçün yenə heç nə istəmirdim, amma heç vaxta bunu unutmayacağım ki, sadəcə onun bu günlərim kimsənin yanında durmağı dedikləri kimi yanlış şəkil çəkdirmək idi. Prim yığmaq idi, belə çıxdı, çünki mən ondan cüzi bir xəstə uşağa bir şey istəmişdim, amma o yox cavabını verdi. Ondan sonra mən bildim ki, o bizim kimi insanlara deyil, daha çox bizdən də yüksəkliklərdə olan insanlara dəstək olur ki, sabahlarımda gələcəkdə onun hər hansı bir işini aşırtsınlar. Deməli, orada gördünüz ki, videoda bildirir ki, icra nümayəndəsini belə çox istəyirlər, elə çox istəyirlər. Gəliyələ məlumə səhv edib, birincisi onlar kim idi ki, qapını bağlamışlar, direktor niyə mənə bildirməmişdi ki, Leyla müəllim, hara gedəcəksən, səhvlər onlardadır, bunu da sübut etməyə hazıram, kim nə deyir desə mənim üçün fərq etməz, bugün deputat mı deyir, bugün icra başçısı mı deyir, müşidə baş verən öz başnalıq mı deyir, Leyla müəllim bugün Münəmmir Live cənabları haqqında nə isə deyirsə, onu inciyibsə, onun hörmətsizliyini görübsə, mən bunu paylaşmalıyam və deməliyəm. Heç nə yox, zamanla hər bir şey üzə çıxacaq və olan bütün saxtakarlıqlar işıq üzü görəcək. Mənim kimi şəxsən müəllim heç bir məktəbə bəlkə də layiq deyil. Çünki belə bir təhsildə, yaltaqlıq olan təhsildə seçkilərdə sizin etdiyiniz saxtakarlıqlara görə mənim orada nə işim var? O müəllim adı mən demişdim ki, mənə yaraşmır, kaş o silinsin o müəllim adı. Bu günlər mənim sosial şəbəkədə hər bir yerdə mənim haqqımda doğru düzgün yazanlar, mən tərəfdə olanlar, onları özünüz üçün düşmən görürsünüz. Amma görün. Sizə, bax, o da azdır, Razi Nurlayev orada deyir ki, istəməzdim onu təhqir etsinlər. Özün yaxşı bilirsən ki, o təhqirdən də artığına layiqdir. Görə də o şəkili tapsam paylaşacağım, yəni görəcəksiniz, yəqin ki, taparam telefonumdan. Silməmişəmsə, deməli, yəni budur da söhbət. Nə deyək? Qoy nə deyirlər desinlər, qoy mən səhv olduğum o bilinsin. Amma zamanla kimin səhv, kimin doğru olduğunu, kimin mənə tələyə saldığını, mənim nə qədər bildiyimi, hara qədər gedəcəyim isə Allah göstərəcək. Özünüzdən müğayət olun.